Moskvada baş verən təyyarə qəzası nəticəsində ölənlərin sayı 41 nəfərə çatıb. Ölənlərdən biri ekipaj üzvüdür. Qəzadan yalnız 33 sərnişin və 4 ekipaj üzvü sağ çıxıb. Qalanyus xəbər verir ki, bu barədə Rusiyanın İstintaq Komitəsi məlumat yayıb. Baş verən qəzanın araşdırılması xüsusi dövlət komissiyasına həvalə olunub. Təyyarə uçuş təhlükəsizliyi qaydalarının 2 nəfər və ya 2 nəfərdən çox insanın ölümü ilə nəticələnən pozuntusu maddəsi ilə cinayət işi açılıb.